Allahın adı ve yadı ilə. Salam ərz edirəm bütün həmvətənlərimə. Traktor tümünün başqahay Asiyayının içərisində Təzərsəncədə birinci olmasını təbrik edirəm bütün İran xalqına, Azərbaycan xalqına və bütün traktor sevənlərə. Necə ki, qabaqca 2 mahnı traktor üçün oxumuşdum. Bir daha həm səs oluram, həm rəy oluram bütün traktor sevənlərlə və deyirəm, yaşasın traktor!